Əziz xanımlar, bu gün mən sizi üçün blinçikin xəmirin hazırlama prosesini təqdim edirəm. Deməli, bir qabın içinə 5 stəkan süd tökürəm. Yumurta, duru yağ, şəkər, duz. Deməli, bugünkü blinçiklərim ətli olacaq deyənə mən bir xoreyə qaşığı dolu olmayan xoreyə qaşığı şəkər tökürəm. Amma əyəm içli, şirindirsə, deməli, 2 xoreyə qaşığı tökə bilərsiniz. Qəşəcə bu xəmiri mən mikserlə çalıram. Bir 5 dəqiqə, bir 5-10 dəqiqə. Sonra mən deməli, bu xəmiri süzgəcdən süzürəm ki, yumruları zadı heç bir şey qalmasın ki, bizim blinçiklərimiz hamar çıxsın. Bu xəmiri hazır eləyəndən sonra mütləq bir yarım saat dinləndirməliyik ki, o un elə bilərsin ki, biraz da şişir. Bax, elə bil ki, xəmir bir balaca da qatılaşıb. Mən blinçikləri xüsusi çömçəsi ilə eləyirəm. Yəni, blinçiklər 40 qram olmalıdır. Və xüsusi tavanın içində eləyirəm dairəsi 26 santı. Blinçiklərinin hamısını bişirirəm. İndi baxacaqsınız ki, blinçiklər necə, deməli, qəşək nazidir, qalın da deyil. Yəni ki, hazırlayın, gözəldir. Alt tərəfini çox qızartmırıq ona görə ki, içli qoyulur qırmızı tərəfə. Bax, indi göstərirəm ki, blinçiklər necə qəşəkdirlər. Nə qalın, nə nazi. Yəni ki, çox bir möhtəşəm blinçik alınır. Bişirin. Resept yazılacaq. Özü ki, mən xoşum gəlmir ki, blinçiklər deşik-deşik olsun. Hamar blinçik daha xoşuma gəlir. Deməli, bax, görürsünüz ki, qızarmış tərəfinə içliyi qoydum. Büktüm və belə bükürəm. Yəni, blinçik yağda qızarandan sonra blinçik daha qəşəy olur. Qıpqırmızı xına kimi. Buyurun, dəniyin reseptimdən nuş edin. Sizə uğurlar, mənim əzizlərim.